Avropa Parlamenti deputatlarının rüşvət qalmaqalı ilə mütəmadi olaraq gündəmə gəlməsi sözü gedən qurumun və ümumiyyətlə Avropa İttifaqının reputasiyasına ciddi zərbə vurmaqdadır. Vətən müharibəsindəki qələbəmizdən sonra Avropa Parlamenti ölkəmizə qarşı qərəzli olaraq çoxsaylı qətnamə qəbul etdi. Bu azmış kimi beynəlxalq hüququ heçə sayaraq Ermənistana dəstək verir. Nəticədə bütün bunlar rüşvət qalmaqalları fonunda qurumun nüfuzuna bir daha ləkə salır. Avropa Parlamentində qalmaqallar davam edir. Korrupsiya əməllərində ittiham olunanlar arasında parlamentin vitse-spikeri Yeva Kayl da daxil olmaqla keçmiş parlamentarilər Pierre Antonio Pansieri, Andrea Cancelina, o cümlədən vitse-spikerin həyat yoldaşı Francesca Giorgi də yer alıb. Bu fakt Avropa Parlamentində ilk korrupsiya qalmaqalı deyil, lakin miqyasına görə daha böyükdür. Bunun miqyası hətta 100 milyardlarla dollar ölçülür. Faktik olarak indiki şəraitdə Avropa Parlamentinin vice speaker səviyyəsində baş verən Qatargate deməli korrupsiya faktı da əslində Avropa Parlamentində təmsil olunan insanların əhəmiyyətli hissəsinin lobiçilik fəaliyyəti ilə məşğul olduğunu sübuta yetirən faktor kimi dəyərləndirilməlidir. Əslində Azərbaycan uzun illərdir rəsmi Bakıya münasibətdə bu faktların nə dərəcə real olduğunun şahidi olub. Belə ki, ekspertlərin fikrincə 30 ilə yaxındır Azərbaycan-Ermənistan münasibətlərinin normallaşmaması və buna maniyə yaradılmasının təməlində korporativ maraqlar dayanır. Təsəvvür edin ki, uzun illər boyu ayrı-ayrı Avropa siyasətçiləri məhz bu məsələ üzərindən böyük vəsaitlər, pullar qazanıblar və eyni zamanda özlərinin siyasi kariyerlarının qurulmasında məhz bu məsələdən erməni diasporunun lobisinin dəstəyindən istifadə ediblər, maliyyələşiblər, onların seçki kampaniyaları erməni iş adamları tərəfindən və yaxud bu prosesdə əlaqəli olan tərəflər, qruplar tərəfindən maliyyələşdirilib. Bugün isə Azərbaycanın bölgədə yaratdığı reallıqlar dırnaqarası biznesmenlərin bütün planlarını alt-üst edib. Bu səbəbdən onlar qəzəblidirlər və Azərbaycana dair yanaşmada qəzəblərini hər fürsətdə biruzə verirlər.